Azərbaycan parlamentində də iqtisadiyyatın bərbat vəziyyəti barədə danışmağa başlayıblar. Parlamentin növbədən kənar iclasında iqtisadçı deputat Vahid Əhmədov deyib ki, ölkədə inflyasiya təxminən 14%-dir. Bu isə hazır ki, pensiyalar və maaşlar qiymətləri görmür. O, eyni zamanda rəqabət məcəlləsini qəbul etməyə də çağırıb. Əli bəy, sizcə Azərbaycanda bugünə dək rəqabət qanunvericiliyinin, qanunun və inhisarçılığın tənzimlənməməsinin, daha doğrusu rəqabət qanunun qəbul olunmaması, inhisarların tənzimlənməməsi ilə bağlı vəziyyət nə ilə bağlıdır və sizcə buna mane olan kimdir? Yaxşı ki, heç olmasa Vahid Əhmədov Azərbaycan Milli Məclisində bu inflyasiya ilə bağlı, maaşlarla bağlı vaxtaşırı məsələlər qaldırır. Amma inanın ki, Vahid Əhmədovun istinad elədiyi o Dövlət Statistika Komitəsinin müəyyənləşdirdiyi 14%-lik rəqəm qətiyyən reallığa uyğun deyil. Əslində, müstəqil iqtisadçılar bir mənalı şəkildə təsdiq edirlər ki, son 2 ildə ilbəyin 30-40% həddində, hətta 40%-in üstündə real inflyasiya baş verir Azərbaycanda. Bunu əslində Azərbaycan əhalisi hamıdan yaxşı bilir. Özünüz görürsünüz ki, qiymətlər hansı sürətlə bahalaşır və o Dövlət Statistika Komitəsi onların açıqlamaları çox təəssüf ki, MÇK-nın açıqlamalarından çox da fərqlənmir. MÇK-nın açıqlamaları həqiqətin necə ifadə edirsə, çox təəssüf ki, bugün Mərkəzi deməli, Statistika Komitəsinin rəqəmləri də onu o şəkildə həqiqəti ifadə edir. Ona görə də 14% deyil. Azərbaycanda inflyasiya 30-40%-in üzərindədir. Dəhşətli bir bahalaşma var və Azərbaycan hakimiyyəti çox acımasızcasına Azərbaycan xalqının dözümlü olmağından, bəlkə də dilsiz ağızsız olmağından, bəlkə də hüquqsuz olmağından sui-istifadə edir. Deməli, istədikləri kimi ölkənin var dövlətini talan edirlər, ölkənin büdcə gəlirlərini istədikləri kimi istifadə edirlər. Azərbaycan xalqı hesaba salınmır. Hesaba alınmır Azərbaycan xalqı. Bir neçə məsələyə biz toxunaq. Bir, indi Vahid Əhmədovun qaldırdığı məsələdə olduğu kimi, bu qədər inflyasiyaya uyğun olaraq maaşlar, müavinətlər, pensiyalar artırılırmı? Xeyr, qətiyyən. Əksinə, deməli, nə işlə məşğuldurlar bunlar? Bunlar pensiyaları məhrum eləməklə məşğuldurlar. Pensiyonerlərin sayı ildən ilə azalır. Normalda digər ölkələrdən, nəinki mən Avropanı demirəm heç, MDB ölkələrində əhalinin 25%-ə qədəri, 20%-də 25% arası pensiya alır. Azərbaycanda 11%. Təsəvvür edirsiniz, 2 dəfədən də azaldıblar Azərbaycanda pensiya alanların sayını. Əlillərə qarşı demək olar ki, soyqırım həyata keçirir. Onları pensiyadan kütləvi şəkildə məhrum edirlər. Digər sosial ödənişlər, şəhid ailələrindən veteranlara qədər verilən ödənişlər heç nəyə yaramır və qətiyyən adekvat deyil, xüsusilə də bu qiymət artımlarına heç adekvat deyil. Bu barədə biz danışmışıq, amma məncə onu hər dəfə təkrarlamaq lazımdır. Hətta ölkədə o işləyən ki, 1,7 milyon nəfər var, baxın, bu 10 milyon nəfərdən artıq əhalinin içində cəmi 1,7 milyon nəfərin, 6-dan 1-in daim işi var. Həmin o adamların da yarısının əmək haqqı 425 manatdan aşağıdır. 424 manat və aşağı. Ona görə mən deyirəm ki, 425-dən aşağı. Demək, görün, hansı vəziyyətdir ölkədə? 3 milyon nəfərdən artıq əmək qabiliyyətli insanın isə daimi işi yoxdur. Onlar belə deyək də, Allaha təvəkkül, Allah nə yetirsə, bu vəziyyətdə dolanırlar demək olar ki, sabit gəlirləri yoxdur insanların. Deməli, nə pensiya çıxa bilirlər, nə işə düzələ bilirlər. Və bütün sosial məhrumiyyətlər onların üzərində, qiymətlər isə dayanmadan artır. O cümlədən xüsusilə ərzaq inflyasiyası dayanmadan artır və Azərbaycan hakimiyyəti çox acımasızcasına Azərbaycan xalqının günü-gündən daha da yoxsullaşmasına sadəcə baxır. Baxın, indi bir tərəfdən də paradoksa baxın ki, inflyasiya artır, qiymətlər artır və əhalinin vəziyyəti pisləşir, amma dövlətin gəlirləri son 2 ildə fantastik dərəcədə artır. Fantastik dərəcədə. Büdcənin indi yenidən tənzimlənməsi nəzərdə tutulur. 3,6 milyard büdcə xərcləri artırılacaq. 3,6 milyard. Hara gedəcək bu? Qarabağın bərpasına ayrılacaq.
2,3 milyardan abi olarak, büdcədən əlavə. Qarabağı bərpa eləmək lazımdır. Amma o pullar hara gedir? Bizim xəbərimiz var mı? Onlar şəffaf mı xərclənir? O xərclənmələrin üzərində ictimai nəzarət var mı? Təbii ki, yoxdur. Təbii ki, o prosesdə çox ciddi korrupsiya var. Sonra deməli, hara gedir bu? Dövlət idarə etməsinə gedir. Kommunikasiyaların inkişafına, rabitənin inkişafına, infrastruktur layihələrinə gedir. Bunların da hamısı qapalı şəkildə. Bunların heç birinə nəzarət eləmək mümkün olmur. Bu xərclərin heç birinə nəzarət eləmək olmur. Müdafiə xərclərinə gedir. Yaxşı, müdafiə xərcləri ilə bağlı başa düşdük. Amma müdafiə xərclərinin özündə də şəffaflıq olmalıdır. Müdafiə xərclərində özü də bu məsələni səhv başa düşmək lazım deyil. Ay, hərbi sir var, nə var? Dünyanın ən böyük ordusuna sahib olan ABŞ-da müdafiə xərclərinin hər bir dolların uğrunda mübarizə gedir. Hamısı şəffafdır. Bugün Ukraynaya edilən yardım da hamısı şəffafdır. Xarici ölkələrə edilən yardım da şəffafdır. Bütün silahlanmaya, hərbçilərin sosial mənşət məsələlərinin həllinə ayrılan vəsait də şəffafdır. O cümlədən Avropa ölkələrində, bütün demokratik ölkələrdə müdafiə xərcləri şəffafdır. Ancaq bizim imkanımız yoxdur onlara hansısa bir formadasa nəzarət eləyə. Üstəlik də yaxşı müdafiə xərcləri artır, amma o biri tərəfdən hərbçilərin vəziyyəti yaxşılaşmır ki. Mən yada salmaq istəyirəm ki, deməli bu 2-ci Qarabağ savaşına qədər hərbçilər döyüş şəraitində olmağa görə əlavə pul alırdılar. Deməli onların xidmət elədiyi ərazilər, hansılar ki döyüş şəraitidir, Qarabağ ətraf o təmas xəttinə yaxın yerlərdə ki xidmət edirdilər, onlar o döyüş şəraitinə görə 2 qat maaş alırdılar. İndi o ləğv olunub. Bəs döyüş şəraiti ləğv olunub, mən soruşuram sizdən. İndi 2-ci Qarabağ savaşından sonra yenə də yüzlərlə biz hərbçi itirməmişik. Necə olur ki, 1-ci Qarabağ savaşı ilə 2-ci Qarabağ savaşı arasında həmin o atəşkəs dövründə hərbçilərə ön xəttdə olduqlarına görə ki, onların riski vardı hər zaman düşə bilərlər o belə deyək hərb şəraitinə, döyüş şəraitinə. Onlar 2 qat döyüş şəraitinə görə əlavə maaş alırdılar. İndi nə dəyişib ki? İndi onlar ölmürlər, minaya düşmürlər. Vaxtaşırı atəşkəs pozuntuları baş vermir. Onlar məhrum ediliblər ondan. Yəni ona görə də yəni bütün bu məsələlər Qarabağın bərpası ilə bağlı ayrılan milyardlar qeyri-şəffaf şəraitdə. Hərbiyə ayrılan milyardlar qeyri-şəffaf şəraitdə. Dövlət infrastrukturu ilə bağlı ayrılan milyardlar qeyri-şəffaf şəkildə. Və bu qədər başdan tökür pulu Allah Azərbaycana, amma pensiyanı artırmaq yoxdur, uşaq pulu vermək yoxdur, müavinətləri artırmaq yoxdur, heç olmasa dövlət təhsil müəssisələrində o pulu təhsili ləğv eləmək yoxdur, yeni iş yerləri real olaraq yaratmaq yoxdur, kənd təsarifatında işləyən o fermerlər üçün əlavə güzəştlər edən yoxdur. İndi siz hamınız Türkiyədəki bu seçki kampaniyasını izlədiniz. Gördünüzmü? Ayrı-ayrı kənd təsarifatı sahələrində çalışan insanlara hansı proqramlar vəd olundu? Onların hansı var Azərbaycanda? Vergi güzəştləri yoxdur. Əksinə, ildən ilə əlavə rıçaqlar işə salınır ki, gömrük və vergi rüsumları artırılsın. Cərimələr artırılsın, inzibati cərimələr artırılır. İndi də deməli, yenə də artırıblar cərimələri. Vergilər artırılır, gömrük rüsumları artırılır. Əlavə olaraq, min oyundan çıxırlar, indi məsələn, işlənmiş maşınlara görə əlavə pul alacaqlar. İşlənməmiş maşını bu ölkədə neçə nəfər ala bilir ki? Təmiz, təzə maşınları bu ölkədə nə qədər adam ala bilir ki? Mən sizə deyim bu barədə. Söhbət bütün ölkəyə gətirilən maşınların ancaq 1-2 faizindən gedə bilər. Yerdə qalan hamısı işlənmiş maşınlardır, ikinci əl maşınlardır. Və 4 ildən artıq deməli, sürülmüş istehsal müddəti 4 il keçmiş maşınlara görə əlavə bir də pul alacaqlar. Yaxşı, əlavə dəyər vergisi alırsan, kömrük rüsumu alırsan, üstəlik də indi təzədən utilizasiya xərci alacaqsan. Yəni, hər yerdə vətəndaşın xərcini artırırlar, bank faizlərini artırırlar, güzəşli kredit vermirlər, subsidiyalar vermirlər, vergi güzəşləri etmirlər və əksinə qiymətlər də qaldırılır. Ona görə də tamamilə bir anti-xalq siyasət həyata keçirilir. Bəs nəyə görə rəqabət məcəlləsi, rəqabət qaydaları tətbiq olunmur? Birincisi, mən onu dəqiqləşdirmək istəyirəm ki, hətta belə bir məcəllənin qəbul edilməsi heç nə verməz. Mən xatırlatmaq istəyirəm ki, 2005-ci ildən Azərbaycanda gəlir bəyannaməsi haqqında qanun qəbul olunub. O tətbiq olunurmu? Soruşuram. Tətbiq olunurmu? Azərbaycanın dövlət başçısı, millət vəkilləri, nazirləri gəlir bəyannamələri təqdim edirlərmi Azərbaycan xalqına? Xeyr, tətbiq olunmur. Tam əksinə, qanun qəbul ediblər ki,
deməli, böyük korporasiyaların təsisçiləri xalqdan gizlədilsin. Onlar ümumiyyətlə açmaq olmaz. Suzi qanun qəbul ediblər. Yəni bu korrupsiya və monopoliya şəraiti göydən düşməyib ki bizim ölkəmizə. Onu, bu ölkəni idarə edən o məlum kiçik qrup yaradıb. O məlum kiçik qrup bu monopoliya, haqsız rəqabətdən və korrupsiya piramidasından 10 milyardlarla dollar hər il pul qazanır. Ona görə də onlar nəyə görə azad rəqabət yaratsınlar ki? Ona görə də hesab edirəm ki, əzizən vətənlər, bu Azərbaycanı idarə edən o məlum və kiçik qrupa, ailə hakimiyyətinə yox, sizə lazımdır ki, bu ölkədə azad rəqabət olsun. Azad rəqabətin olması üçün də, mülkiyyət toxunulmazlığının təmin olunması üçün də, ədalətli məhkəmələrin qurulması üçün də, ölkənin ümumiyyətlə önünün açılması üçün də ölkədə köklü dəyişiklik lazımdır. Bu şərait davam edəcəksə, tək adam hakimiyyəti davam edəcəksə, bu dediyimiz islahatların heç bir olmayacaq çox təəssüf.